Bu videoda iki nəfərin verilmiş ifadələrin törəməsini tapmaq üçün yazdıkları həllə baxacağıq. Sol tərəfdə deyilir ki, Aysel 7 - 5x ifadəsinin törəməsini tapmağa çalışmışdır. Bu onun həllidir. Sağda da deyilir ki, Şəms -3^8x ifadəsinin törəməsini tapmağa çalışmışdır və bu da onun həllidir. Bu, verilmiş ifadələrin törəməsinin tapılmasına aid bir Khan Akademiyası çalışmasıdır. Bu həllərə yan-yana baxar onların doğru və ya yanlış olduğunu tapmağa çalışacağam. Bunlar oxşar ifadələrdir. Burada sabit hədd və birinci dərəcəli hədd var. Burada da sabit hədd və birinci dərəcəli hədd var. Aşağıdakılar isə həldir. Gəlin Aselin həllinə baxaq. O, ayrı-ayrılıqda 7-nin və 5x-in törəməsini alır. Burada bir uyğunsuzluq var. Buradakı mənfi işarə necə oldu? O bunu belə yazsa doğru olmazdı. 7-nin törəməsi və çıxılsın 5x-in törəməsi Bu bir həll yolu ola bilərdi. Fərqin törəməsi törəmələrin fərqinə bərabərdir. Bu xassəni bilirik. Aysel belə də yaza bilərdi. Bu bərabərdir 7-nin törəməsi üstəgəl -5x-in törəməsi. Bunların x-i də bu ifadə ilə eynidir. Ancaq Aysel burada mənfi işarəni yazmağı unutmuşdur. Düşünürəm ki, birinci addımda o səhv edib İndi gəlin onun yazdığıqlarına baxaq. Başqa səhv olub olmadığını yoxlayaq. Belə ki, o sabit həddin törəməsini tapıb. Sabit hədd x-a görə dəyişmədiyi üçün onun törəməsi 0-dir. Burada isə 5x-in törəməsini yazıb. Xatırlayaq ki, bu -5x olmalı idi və ya çıxılsın 5x-in törəməsi. Gəlin davam edək. Artıq 0-ı yazmayıb və o sabit həddi xaricdə yazıb. Hansı ki, bu doğrudur. Belə ifadənin törəməsi bərabərdir sabit hədd vurulsun nəyinsə törəməsi Sonra isə o x-ın x-a nəzərən törəməsini tapıb, hansı ki 1-dir və bu doğrudur. y bərabərdir x funksiyasının bucaq əmsalı 1-dir və ya x-ın x-a nəzərən dəyişmə dərəcəsi neçədir? Təbii ki bu 1-dir. Deməli, bucaq əmsalı 1-dir. Bu da 5 vurulsun 1-dir, hansı ki 5-ə bərabərdir. Sonda isə deyilir ki, Isel hansı addımda səhv edib? Belə ki, o 1-ci addımda səhv edib. Burada mənfi işarəsi olmalı idi. Burada da Burada da həmçinin burada və burada mənfi işarəsi olmalı idi. Elə olduqda cavabda -5 alınmalı idi. İndi gəlin Şəmsin həllinə baxaq. Gəlin buradakı addımları izləyək. O da oxşar ifadənin törəməsini tapır. İlk olaraq sabit həddin törəməsini alır. +1-ci dərəcəli həddin törəməsi. Sabit həddin törəməsi 0-dır. Bu doğrudur. Sonra isə 1-ci dərəcəli həddin törəməsi. O bunu tapmaq istəyir. Gəlin baxaq. Şəms burada nə isə doğru etməyib. Belə ki, Şəms hasilin törəməsinin törəmələr hasilinə bərabər olduğunu fərz etmişdir. Bu doğru deyil. Xüsusilə də burada sabit hədd olduqda bu çox asan olur. Əslində Aysel 1-ci addımda səhv etmişdir. Ancaq bu bərabərdir sabit vurulsun bir ifadənin törəməsidir. Hansı ki, bu da sabit vurulsun həmin ifadənin törəməsinə bərabərdir. Elə isə bu doğru olacaqdı və x-ın x-a nəzərən törəməsi bizə 1 verəcəkdi. Bu ifadə isə sadələşərək 8-ə bərabər olacaqdı. Şəms isə burada 8-in törəməsi vurulsun, x-ın törəməsi yazıb. Hansı ki, bu belə yazılmamalıdır. Siz gələcək videolarda asilin törəmə qaydasını öyrənəcəksiniz. Ancaq ona burada ehtiyac yoxdur. Çünki vuruqlardan biri sabit həddir. Deməli, bu addım yanlışdır. Şəms bu addımda səhv edib. Həmçinin cavabda o 8 əvəzinə 8-in törəməsini tapıb, hansı ki, bu 0-dır və onu x-in törəməsinə, yəni 1-ə vurub 0 vurulsun 1. Cavabda o 0 alıb. Bu isə doğru deyil. Deməli, Şəms 3-cü addımda səhv edib. Aysel isə 1-ci addımda səhv edib.